Hər vaxt xeyir olsun dəyərli izləyicilərimiz. Təbii ki, gündəmdə olan qızıldır. Bugün də Bitcoin'dir. Bugün Bitcoin, qızıl, neft, neytdir və bildiyiniz kimi biz Telegram kanalında bu haqda məlumat vermişdik. Səhər saatlarında, səhər sübh saat 2 tamamında biz bütün cütlülər barədə, yəni Telegram kanalı, Signal kanalında bizim yeni layihəmiz olan Signal kanalında, yəni nisbətən az bir deyək ki, ödənişlə olan Telegram kanalımızda, yəni bütün az büdcəli olan traderlər üçün yararlı olan Telegram kanalında siqnalları verdik. Siqnalları ilk öncə qızıldan gəldi. Qızılın həm buyından, həm selindən, hər ikisi müsbət nəticələndə. Ondan sonra neftdə də çox gözəl bir nəticələr verdi. Bitcoin'də çox gözəl nəticələr verdi. Euro dollara, funt dollarda mükəmməl bir nəticə verdi. Və bu münasibətlə bizim deyək ki, bu yeni yaratdığımız Real Trade Telegram signal kanalı hamımız üçün xeyirli olsun və orada olan bütün traderlər gəlirlə çıxdılar. Yəni həftə başlayan kimi gəlirdən çıxdılar. Həftələri yəni uğurlu, ruzlu, bərəkətli olsun bütün traderlərin. Yəni biz keçək, baxaq bugün daha nələr baş verəcək Beynəlxalq Maliyyə Birjasında. O haqda söhbət açarıq sizinlə. İndi baxaq bundan sonra nələr baş verəcək? Yəni bundan sonra əsasən də bizə lazım olan həftəni uğurla başlamaq idi və həftəni biz çox yüksək gəlirlərlə bağladıq. Səhər saatlarında kimsə yatmışdı. Təbii ki, onlar uduzmadılar, amma itirmədilər də. Sadəcə keyflərinə baxdılar, amma gün ərzində yenidən hərəkətlər olar. Biz paylaşarıq bu hərəkətləri, hansı hərəkətlər olacaq. Gəlin biz keçək ilk öncə hansı cütlüklərə. Əsasən də gün ərzində biz çalışaraq shortlarda biz ətraflı məlumat verək bütün valutalar haqqında. Yəni ümumiyyətlə biz hər gün səhər saatlarında YouTube kanalında çox həddindən artıq çox məlumat veririk. Yəni bu məlumatları bütün valutalar üçün veririk. Yəni nəzərə aldıq ki, bundan yəni yararlananlar var, amma o qədər də fərqinə varmırlar. Biz ona görə də siqnal kanalı, yeni siqnal kanalı yaratdıq və bu siqnal kanalında bütün traderləri dəvət edirik. Yəni orada az büdcəsi olan traderləri, yəni defisitləri az olan traderlər, yəni az deyəndə ki, yəni ən azından 500 dollar civarında olan, yəni sizdən çox xahiş edirəm, yəni 10 dollara, 20 dollarlıq əzizlərim, yəni depozit yatırmayın. Nə üçün yatırmayın? Çünki bu 10 dolları, 20 dolları yatıranda siz onsuz da onu bir neçə saata, bir neçə dəqiqə itirərsiniz. Ondansa biraz azca yəni, pul toplayıb ən azından 500 dollar, 1000 dollara hesab açın ki, nə isə əldə edə biləsiniz. Yəni o 20 dollar, 10 dollar, 20 dollar yatırmaqdansa yaxınlaşın, mən sizə 50 dollara, 80 dollara, 100 dollara bir real hesab verim. Rahat orada yəni işləyin. Yəni stressiz alır. Çünki hədiyyəni mən verəm real hesabı. Yəni stres, həyəcan az olar. Bugün gün ərzində yəni biz indi shortlara keçərik. Shortlara baxa bilərsiniz. Yəni short bunun orada short videolardan hissə biz ətraflı məlumat verərik. Belə yəni yenə bugün qızıl necə? Yəni qızıl müqavimət dəstək xəttlərini müəyyən edərik. Ona diqqət etmək. Bitcoin artıq qalxdı gəlirlə nəticələndə. Euro dollarda qəşəng gəlirlə, funt dollarda qəşəng gəlirlə nəticələndə. Dollar Yaponiya, dollar təbii ki, dollar Yaponiya səhər saatlarından qalxmışdı, amma sürətlə aşağı indi. Sel əməliyyatlarına gəldi. Yəni indi biz daha ətraflı short videolarda ətraflı məlumat verərik sizə. Yəni ümumi olaraq nələr baş verəcək o haqda söhbət açarıq. Yəni gəlin çox baxaq, bunu günlərə ayıraq. Səhər saatlarında biz funta diqqət edəsək, buy əməliyyatlarımız açıldı. Yüksəliyə doğru imza atdı və hələ də ki, yüksəliyə doğru gedir. Yəni ümumi olaraq hədəfləri nəzər çatdırım. Hədəflər 1.36'lardır. Maksimum olaraq 35-9'a qədər qalxıb. Yəni euro dollarda
O da sürətlə yuxarı doğru istiqamətlə davam etdirir. Yəni biz bu haqda şortlarda danışmışıq, yenə danışacaq. Yəni 1.16-ları hədəfləyib. Sonra Bitcoin gəldi isə Bitcoin-də biz səhər saatlarına proqnoz verdik. Bitcoin 106 demək olar ki 800-lərə qədər qalxdı. Bizdə neft, yəni İranın hücumundan sonra neft sürətlə yuxarı doğru istiqamətlə yəni gap-lə açıldı. Bir çox cütlüklərdə yəni gap-lə açıldı. Yəni bu gap bir çox brokerlərdə var, bir çoxlarında yoxdur. Yəni gün ərzində yenə nəzər çatdırır, yəni qızıla nəzər çatdırmır. Yəni qızıl hal-hazırdakı vəziyyətdə çox güclü bir dəstək xəttindədir. Yəni 3409, yəni çox güclü bir dəstək xəttidir. Bundan aşağı gün ərzində formalaşsa, yəni sürətlə aşağı doğru istiqamətlə davam etdirəcək. Yəni bunu nəzərdən qaçırmayın dəyərli traderlər. Yəni bunu biz sistemimizi düzəldək. Yəni hal-hazırdakı vəziyyətdə dediyimiz kimi həmin nöqtəni keçsə, bir də dönüş nöqtəsi 3403-lərdir. 3409-lar və 3403-lər bunlar hal-hazırda 3409-un üzərindədir. Və bundan aşağı formalaşsa dönüş 3403-lərdən olacaq. Hələ də sizin ayrılaq keçək şortlara.